Sumgayit'in birinci muavini Faik Kerim geldi, dedi ki tez olun, sizin dağınıza gelmişi kesi aparırız. Sumgayit'te size Malatya kadar ev verdik. Ben ne kadar desem ki bize burada ev verirler, hiçbir ehemmiyet vermedi, vaxt vermeden aldattı bizi. Buradan tez bazar çıkarttılar bizi. Kanalımıza müraciət edən Sakitə Məmmədova bildirir ki, onlar 19 ildir Binəqədi rayonunun Heydər Məscidinin yaxınlığında yaşayırdılar. Əlavə edir ki, həmin ərazi plana düşdüyündən onları həmin ərazidən Sumqayıta köçürüblər. Şikayətçi 5 ildir onların aldadıldığını və kiraya qaldığı mənzildən isə kiraya haqqı verilmədiyi üçün atılacağını deyir və ölkə başçısı İlham Əliyevə və Mehriban xanım Əliyevaya müraciət edərək onlara yardım edilməsini xahiş edir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin öz dilindən işidir. Açıqdan bildirmək istəyirəm ki, biz 19 il 5 otaqlı evdə Binəqədi rayonu Heydər Məscidinin yanında yaşayırdıq. Plana düşdü, tez bir zamanda ona köçürməyə başladılar. Binəqədi İdra Hakimiyyətində mən oldum. Bizə yəni xanım tapşırıq, xanım qadında da olmuşdum, tapşırıq vermişdi. Bizə Binəqədi İdra Hakimiyyətində ev verirlər. Bu arada hələ bizə çatmamış. Sumqayıtın birinci muavini Faik Kərimov geldi, dedi ki, tez olun, sizin dağınıza gəlmişik, kirisi aparırıq. Sumqayıtdə sizə Novostroykadan ev verdik. Mən nə qədər desəm ki, bizə burada ev verirlər, heç bir əhmiyyət vermədi, vaxt vermədən aldatdı bizi. Buradan tez bazar çıxartdılar, bizi gətirdilər. Burada indi bu yaşadığımız bir qaçqın evində bizi yerləşdirdilər. 5 ildir bizi süründürürlər, başımıza gətirmədikləri oyun qalmayıb. Baxın, vay, yoldaşım da burada yataqdadır. İl yarımdır yatağa düşüb. Gündə bir dəfə yemək güzbana ilə verirdi ona. Başına, ayağından, qoluna zərbə alıb. 5 ildir başımıza gətirmədi, oyunlar qalmıyor. Əvvəl ödənişi elədilər, sonra bir il yarımdır, 2 ildir bəlkə ödənişi saxladılar. Evin yəsi bizi məhkəməyə verdi. Mən də apellyasiyaya, sonra Ali Məhkəməyə iddia ərzə ilə müraciət elədim. Daim iş onların xeyrinə getdi, bizi eşidən olmadı. İndi də bizə 10 gün vaxt veriblər, 10 gündən də 3 gün keçib tez buradan çıxmalıyıq. Çıxmasa bizi küçəyə atırlar. Mən prezidentimizə, xanıma müraciət edirəm. Bir Qarabağ qazisi, bir Qarabağ əlil ailəsi kimi 5 nəfərlik biz hara gedə, getməyə yerimiz yoxdur. Xahiş edirik, bizə kömək edin. Sumqayıtın icra hakimiyyəti bizi eşitmir. Xanım dəfələrlə xanımın qəbulündə olmuşam, milyonlarla bəlkə müraciət eləmişəm. Heç vezlərinə də almır, heç kim bizi heç yerdə eşitmir. Xahiş edirəm, prezidentimizə müraciət edirəm, xanıma müraciət edirəm, bizə kömək eləsinlər. Bizi küçəyə atırlar, bizi eşitmirlər, bizə heç vezlərinə də almırlar. Xahiş edirəm, bizə kömək, bizə oranı, Bakıdakı evi öz halal pulumla almışam mən. 4 otaq, 19 il orada yaşamışam, 3 dənə yeni etmə uşağım var. Mən hara gedim? Mən deyirəcə, məcburən gəlib sənin güclə deyir, polisitləri tökərəm səni, oradan güclə deyir, çıxardır. Vidraçı zəng gelir, mənə elə deyir. Xahiş edirəm, bizə kömək edin.